Ashhadu an la ilaha ilaha illan la ve ashhadu anna Muhammeden Rasulullah. Ben bugün Müslüman oldum. Ben Çin'in çok sayıda Müslümanın yaşadığı bölgesinde, Shenzhen'de büyümüşüm. Oranın demek olar ki her bir tarafında Müslümanlar yaşayır. Elə o zamanlardan bəri Müslümanların davranış ve hayat tarzı benim büyük marağıma sebep oldu. Ben büyüdükcə başa düşmeye, hiss etmeye başladım ki, müasir aləmdə dünyanın her bir yerinde, her bir normal insan normal hayat sürmek için dinə sahip olmalıdır. Xüsusilə də insanın her hansı bir yanlış davranış sərgilədikdə veya səhvə yol verdikdə ona öz vəzifəsini göstərən, səbrə dəvət edən yola ehtiyacı var. Especially when they behave wrong or yaxşı bir insan kimi yaşayıp, yaxşı bir insan kimi yaşayıp, her gün yaxşılıqlar etmesi üçün insanın ona düzgün yolu gösteren hidayetçiye, yola, məzhəbə ihtiyacı var. Like good person to do good things every day. Sözüm düzü, mən uzun zaman idi ki, müqəddəs Məşhəd ziyaratgahında olmağı arzuluyordum. İranda bir neçə dəfə olsam da, Məşhədə ilk gəlişimdi. Hərəmə daxil olmaq üçün ilk addımımı attıqda, onun əzəməti, oranın gözəlliyi məni heyrətə gətirmişdi. Burada rastlaşdığın hər bir kəs, İnsanda mehriban ve müqəddəs bir şəxs təəssüratı yaradır. Bura, həqiqətən də müsəlmanların mühtəşəm dini bir məkanıdır. Fikrimcə, bura Allaha hər gün, hər ay, hər il, bir sözlə, hər an ibadət edən müsəlman üçün ən mühtəşəm məkanlardan biridir. Bura, doğrudan da çok güzel, oldukça güzel bir yerdir.